Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusya Prezidenti Vladimir Putin avqustda Johannesburg'da keçirilməsi planlaştırılan sammiti üçün Cənubi Afrika'ya gələcəyi təqdirdə həmin ölkənin hökuməti onu həbs edəcək. Qafqaz İnfo xarici kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, Putin Cənubi Afrika'ya getməyəcəyi elan etdikdə sonra bu ölkənin Ədliyyə Nazirliyi məhkəmədən xahiş edib ki, Rusiya Prezidenti ölkəyə gəldiyi istənilən vaxt həbs qərarının icrasına göstəriş verilsin. Hatırladık ki, bu ilin martında Beynəlxalq Cinayət Məhkəməsi Rusiya Prezidenti Vladimir Putin'in həbsinə order verib.